üstünde sabaka ve ciddi. Bada. Benzin al. Benzin yok. Benzin daha yakışı söz yerim ama daha bir de demirəm. Atası da alçatma. Bah! Mezelenme. Sen Allah düz deyirsən ayıp olsun mənə. Her ay getirir zamanı 170 manat alanda. Mən 1370 manat alıram alimek. Düz deyirsən adam elədir ki oğlu alçaldar. Gələnin uşağın ad günüdür. 3 yaşı olur. Sağ olsun her gün kapını döyür. Her gün gəlib səhər gün orta akşam görür gedir. Sağ olsun. Adam da elə atana alçaldar. Ayıp olsun mənə. Bu mənim sifətimə. Tıpır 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 tıpır. Həmişə belə enerjili qal. Sağ ol canım, sağ ol maşallah. Siz deyil atadan olsaydı alçatmazdı, qıçımızı soxardı. Hələ mən yaxşıya belə sözlərimlə ürəyimi boşaldıram. Valla mənim yerimə siz olsaydı çoxdan qıçımızı soxmuşdunuz. Ya da yortub geyib girmişsiniz türmüyə. Sən çiçeyim.